Bərdə rayonunda sərnişin qatarı yaşlı qadını vurub. Oxazın Qarabağ üzrə bölgə müxbirinin verdiyi məlumata görə hadisə şəhərin Köhnə Bazar adlanan ərazisində qeydə alınıb. Sərnişin qatarı Ağdam rayonunun Mərzili kəndindən məcburi köçkün olan və hazırda Bərdə rayonunun Alaçadırlı qəsəbəsində yaşayan Mənsurə Quliyevanı vurub. Hadisə qadının işdən çıxdığı vaxt baş verib. Belə ki, o 1988-ci il təvəllüdlü Məmmədov Kənan Elbrus oğluna qatarın yaxınlaşdığını görüb. Oğlanı itələyərək relsin üzərindən kənara atan qadını qatar vurub. Yaralı dərhal Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hadisə zamanı onun sol qolu qopub.